Yaşayıl qalxdığımız yerdən davam edirik. Bismillah. 5-ci sual deyir ki, bizə hansı qrafiklər izomerləşmə prosesini əks etdirmir? İzomerləşmə prosesi nədir? Mən bir nümunə üçün yazım burda. Keçən dəfəki sualda yazmışdım. Onu bir daha sizin yaddaza salın dəyərlər. Məsələn, diqqət eləyə baxın. 4 dənə karbonlu olan bir alkan göstərirəm burda. Buraya xəcirdikdə yenə də 4 karbonlu alkan alacağıq amma fərqi baxın quruluş dəyişilib. Burada görürsüzsə maddədən heç nə çıxmadı, maddənin üstünə heç nə daxil olmadı. Sadəcə olaraq eyni mol maddədən eyni mol maddə əmələ gəldi. Fərq nə oldu? Quruluş dəyişildi. Qısacası biz elə bir reaksiya görməliyik ki, bu reaksiya da Başlanğıc maddənin mol miqdarı alınan maddənin mol miqdarı ilə eyni olmalıdır. Fərqli olsa bu artıq izomerləşmə prosesi deyil anlamına gəlir. 1-ci reaksiyamıza baxırıq. 8-dən 4-ə düşmə baş verir. Yəni 4 mol sərf olunubdur. Enzim də 0-dan da 4 mola qalxma müşahidə olunub. Yəni 4 mol da əmələ gəlmə var. Görürsüz bunlar bərabərdir. Deməli bu izomerləşmə reaksiyasıdır. Mən əks etdirmir, axtarıram ona görə 1 olan sıraları çıxasıyam. A və B variantları getdi. Keçək 2-ci sualımıza, 2-ci e, qrafikimizə. İkinci qrafikimizdə bizə nə deyir? E, deməli 8-dən 6-ya düşübdü. Deməli belə çıxır ki, 2 mol sərf olunubdur. Eyni zamanda 0-dan 4-ə qalxıbdır. 4 molda əmələ gəlibdir. Baxın, bunlar bir-birinə bərabər olmadığından, nə olacaq dəyərlər? 2-ni götürəcəm. Bu əkslətdirmir. Üçüncüyə baxırıq. Üçcüdə 8-dən 2-yə düşüb, yəni 6 mol sərf olunubdur. Eyni zamanda 0-dan 6-ya qalxışı var. 6 molda əmələ gəlibdir. Bərabər olduğundan dəyərlər, bu da izomerləşmə prosesidir. Əsasən biz 1 və 3-ü götürə bilməyəcəyik, 2-ni isə götürəcəyik. Yəni düzgün cavabımız E variantı olacaq. E variantında əks etdirmir. Gəldik 56-cı sualımıza. 56-cı sualda bizə nə deyir? Bir reaksiya vermiş və reaksiyasında tarazıq hansı halda pozulur, deyirlər. Qızdırıldıqda, soyutulduqda ümumiyyətlə reaksiya nə qızdırıldıqda və soyutulduqda həkiman bilin ki, onun tarazlığı dəyişəcək. Qızdırıldıqda və ya da soyutulduqda. O növbətlə bunların ikisini də götürəcəyik. Qataza to daxil etdə. Dəyərlər. Qataza tortarazlığa təsir eləməz. Ona görə də 3-ü çıxıram. 3 olan sıraları çıxdım. Avtomatik cavabımız çıxır D variantı. Sistem oksigen daxil etdə, təbii ki, bunu da pozur. Sistem oksigen daxil etdə tarazlıq da bu istiqamətdə yerini dəyişir. Yəni pozulmuş olacaq. Düzgün cavabımız 1 2 4 oldu. Keçir 57-nin çağıla. Reaksiya hansı reaksiyarda temperaturun artırılması? Aha, temperatur artanda tarazlıq məhsulların alınması istiqamətinə yönəlir. Yəni bu istiqamət dönələr. Əgər də temperaturun artırılması tarazlığı endotermik istiqamət, yəni mənfi Q olan istiqamətdə yönəllər, yönəldirlər. Deməli belə çıxır ki, bizim hansı reaksiyamızda <coughs> məhsulun yanında biz mənfi Q görəcəyik? Baxın belə bir şey axtarırıq. Reaksiyadan sonra mənfi Q görəcəyimiz reaksiyalar da hansılar? Deyərlər, 2-ci və 4-cü. Deməli belə çıxır ki, cavabımız A lehdə olacaq, C variantı. Keçirik 58-ci suala. Bizə bir reaksiya vermiş, reaksiya kimyəvi tarazlı NH3-ün alınması istiqamətində, yəni baxın bu istiqamətdə necə yönəltmək olar? Təzyiqi artırmaqla. Baxın, e, burada görürsüz 4 mol reaksiya girib maddə, 2 molsu alınıbdı. E, deməli belə çıxır ki, həcm azalıbdı. Həcm azalıbsa, biz həcmin azaldığı istiqamətdə, yəni bu istiqamətdə yönləndirmək üçün təzyiqi artırmalıyıq. Aha, bu doğru fikirdir. Bunu götürmək olar. Temperaturu artırmalıb, bu yalan ifadədir. Niyə? Çünki Temperaturun artırılması tarazlığı endotermik istiqamətdə yönəldirdi. Amma burada görürsüz bu istiqamət axı ekzotermikdir. O nədir bunu götürə bilməz. Katalizator vasitəsilə bu da yanlışdır. Katalizator tarazlığa təsir etmir. Onu belə sıx gəldikdə doğru cavabımız yalnız bir, yalnız bir, yəni B variantı olacaq. Keçək 59-cu suala. Yenə bir birbaşa reaksiya ilə qarşımıza gəlmiş. Və hansı halda e, bu reaksiyan e, kimyəvi tarazlıq sağa yönəlir. Yəni bu istiqamətdə yönəlir. Katalizator istifadə etdikdə yanlışdır. Katalizator tarazlığa təsir etmir. SO2-nin qatığının artırıldıqda yanlışdır. Əgər buna kömək gələrsə, tarazlıq bu istiqamətdə olacaqdı. Ona görə bu yanlış ifadədir. Qısası bunu götürmürəm. Temperaturun artırıldıqda bu da yanlış ifadədir. Çünki bu gördüyünüz müsbət kürdü burada. Temperaturun artırılması tarazlığı mənfi kürd istiqamətində, yəni bu istiqamətdə yönəltmiş olacaqdı. Ona görə bu da yanlışdır. Təzyiqin azaltdığı da bu ifadədə yanlışdır. E, niyə? Dəyərli şagirdlər, baxın, burada görürsüz 3 mol maddə var, burdası da 2 mol maddə var. Deməli, belə çıxır ki, təzyiq hə 3 mol maddədir. E, belə çıxır ki, təzyiq e, biz artırdıqda tarazlıq sağa getmiş olacaq. Çünki təzyiqin artırılması tarazlığı həcmin azaldığı istiqamətdə yönəldir. Mən təzyiqi, e, deməli, artırıramsa, görürsüz bu istiqamətdə gedəcəkdir azaldıamsa burada verilədik kimi əksinə gedəcək. Amma mənə əksinə yox, məhz bu istiqamət lazımdı. Onu da bu da olmadı. Temperaturu azaldıqda aha, bu doğru fikirdi. Temperatur artdıqda tərazə endotermik istiqamətə yönəlirsə, temperaturun azalması tarazlığı ekzotermik istiqamətə yönəltmiş olacağını. Ən düzgün cavabımız D variantı oldu. Keçək 60-cı suala, dəyərlilər. Ha bu 60-cı sual ha. Deyir ki, hansı reaksiyada təzyiq artdıq artması tarazlığı məhsulun almış istiqamətə yönəldər? Dəyərlil şagirdlər. Təzyiqin artması, tarazlığın həcmin az olduğu istiqamətdə yönəldəcək. Həcm artı azıtsa, baxın, onun üstünə yönəldəcək. Təzyiqin azalmasın. Deməli biz elə bir reaksiya tapmalıyıq ki, oxdan sonra həcm balaca olsun. Birinci reaksiyamuza baxırıq. 2 mol maddə reaksiya daxil olur, 2 mol maddə də alınır. Burada təzyiq tarazlığa təsir eləməyəcək, çünki həcm dəyişməyibdi. 1-i çıxırıq. 1 ilə çıxdığımız variantlar da B-də getdi. İkinci reaksiyamıza baxırıq. 3 mol maddə reaksiya daxil olub, 1 mol maddə alınır. Aha, burada həcm azalıb. Deməli buna tətbiq eləmək olar. Baxın, oxdan sonra yalnız 1 mol maddə var, amma oxa qədər 3 mol maddə reaksiya daxil olmuşdur. Deməli həcmin azalması müşahidə olundu. Keçir üçüncü reaksiyamıza. Bu da həmçinin. 3 mol maddə reaksiya daxil olub, 1 2 mol maddə alınıbdı. Deməli belə çıxır yenə də həcmin azaldığı müşahidə olunacaq. Bunda götürmək olar. Sonuncuya baxırıq. Sonuncu da 2 mol maddə reaksiyaya daxil olub, 4 mol maddə alınıb. Aha, 4 mol maddə alınıbsa, artıq bu həcmin artması deməkdir. Bizə bu sərf eləmir. Bizə nə lazımdır? Həcmin azalması lazımdır. Ona görə düzgün cavabımız olar QE -yə variantı, yəni 2 və 3. Keçirik 61-ci suala. Hansı reaksiyada təzyiqin azaldılması tarazlığı sağa yönəldir? Əgər təzyiqin azaldılması sağa yönəldər deyirsə, deməli belədirsə, sağda həcm artıq olmalıdır həcm tərkəsi olsun. Deməli, həcmin artığı olduğu reaksiyalar, yəni oxdan sonra həcm daha çox olan reaksiyalar axtarmalıyıq. Ki, bu da hansı reaksiyamız olacaq? Gəlin bir-bir variantlarımıza baxaq. Birinci variantımızda 4, bu da bir, cəmi 5 mol reaksiyaya daxil olmuş. 2, bu da 2. 4 molsa reaksiyadan alınmış. Görürsüz, həcm burada azaldı. Bu getdi. Hamsı da qazdır deyə mən hamsını götürdüm. Keçək B variantına. B variantında burada qaz yoxdur. Kobu dildə edirəm 0 litr maddə reaksiya daxil olubdur. Amma görürsüz burada 1 mol, yəni dolaisinə 22.4 litr maddə alınıb. Deməli düzgün cavabımız budur. Həcmin artdığı reaksiya budur. Bir daha deyim. Bəşk maddələr sistemdən çıxarmaq lazımdı. Ona görə də kalsium karbonatı mən 0 dedim. Kalsium oksidi 0 dedim. Sadəcə karbon qazına 1 mol dedim. Digərlərinə də de, diqqət eləyək. 3 mol reaksiya girib 2 mol alıb olmaz, həcm azaldı. 2 mol maddə reaksiya daxil olub, 2 mol maddə alınıb, həcmdə də bir dəyişiklik olmadı. 4 mol maddə reaksiya daxil olub, 2 mol maddə alınıb, həcm azaldı. Bularını mən götürə bilmərəm, ona görə düzgün cavabımız olacaq B variantı. Niyə B variantı oldu? Çünki 0-dan 1-ə qalxmış oldu bu reaksiyamız, yəni həcm artdı. Keçək 62-ci sualımıza. Deməli, 62-ci sualımızda bizə nə deyir bu mübarək sual? Deyir ki, bəs ə bir reaksiya vermiş. Reaksiya üçün nə doğrudur? Doğru ifadələri tapmalıyıq. Deyir ki, təzyiq artarazın yer dəyişməsin istiqaməti. Təzyiq artdıqda deyir dəyişmir. Bu dəyərlər doğrudumu? Xeyr, doğru deyil. Çünki baxın, 1 mol maddə reaksiya daxil olub, 2 mol maddə alınıb. Yəni həcmin dəyişdiyi müşahidə olunur. Həcm dəyişibsə, təzyiq tarazlığı 100, 100% təsir edəcək. Ona görə də təzyiqin dəyişmədiyi fikri yanlış fikirdir. Bir olan sıraları mən çıxacsıyam. Burdan getdi bunlar hamısı ə d və e variantları arasında qalır. Gəlirik temperatur artanda tarazlıq deyir düzünə, sağa yerini dəyişsin. Bu doğru fikirdir. Çünki baxın, bu istiqamət endo termik istiqamətdir. Yəni mənfi Q var burda. Temperatur artanda da tarazlıq temperatur artması tarazlığı mənfi Q istiqamətindən yönəldər. Bu da doğru fikirdir. Mənə düzünə e, deməli istiqaməti veribdi, sağ istiqaməti veribdi. Tamam. 200% doğrudur. Bu da getdi aus bunu götürəcəyəm. Gələk, təzyiq azalanda tarazlıq əksinə sola gedər. Bu da deməli görək doğru fikirdimi? Xeyr, bu doğru fikir deyildi. Niyə doğru fikir deyildi, dəyərlər? Çünki təzyiq deməli bu istiqamə, sağ istiqamətdən həcm artıqdır. Deməli belə çıxır ki, mən təzyiqi azaltsam məhz o istiqamətdə yerini dəyişəcək taraz. Yəni sağa gedəcək. Eh, busa deyir ki, yox, sola gedəcək. Baxın, sola deyibdi. Deyib. Bu yanlış fikirdir. Onu 3 götürməyəcəm. Avtomatik cavabımız çıxdı. İndi baxaq. Temperatur azalanda da tarazıq əksinə gedər. Bu da doğru fikirdir. Niyə? Çünki temperatur artanda əgər endotermik isqamət, yəni sağa gedirdisə, yəni mənfi isqamətə gedirsə, temperatur azaldanda da avtomatik bunun əksinə getməli idi. Bu da deyir əksinə getsin. Bu fikir doğrudur. Gəldik 63-cü suala. Dəyərli, möhtərəm və möhtəşəm şagirdlər, bunu bir bəlzəcə bəlzəşdirək. Deməli, biri vardı, biri yox idi. A ilə B adlı maddələr vardı. Bunlar reaksiya daxil olur və D maddəsini əmələ gətirdilər. Baxın, A və B adlı maddələr vardı. Bular reaksiya daxil olur və D maddəsini əmələ gətirdilər, amma bu dönən reaksiya idi. Yəni artıq tarazlıq yarandı. Tarazlıq yarandısa, B, e, deməli, sabit bir miqdarı oldu. İndi mən sistemə A maddəsi əlavə edəcəm. Mənim sistemə A maddəsi əlavə eləməyim, əlavə olunmuş bu A maddəsi ilə Tarazlıqın bemaddəsinin bir hissəsi reaksiya girəcək, yəni sərf olacaqdır. Belə çıxır ki, B-nin miqdarı azalacaq, ondan sonra sabit qalacaq. Deməli, düzgün cavabımız olacaq D variantı.